Salam, sabahınız xeyir olsun, hörmətli tamaşaçılarımız. Baku TV-də günün ilk xəbər buraxılışı efirdədir. Ötən gün Almaniyada başlayan Ermənistan və Azərbaycan Xarici İşlər Nazirlərinin görüşü bugün də davam edəcək. Dünyada baş verən bu və ya digər xəbərlərin təfərrüatı bir qədər sonra olacaq. Anonslardan başlayaq. Delimitasiya və demarkasiya prosesi uzun çəkəcək. Ermənistandan şərti sərhədlə bağlı açıqlama. Xankəndi Bakı ultramarafonuna start verildi. Qarabağda daha bir idman yarışı keçirilir. 54 yaşlı ata sərxoş vəziyyətdə oğlunu balta ilə yaraladı. Sumqayıtda dəhşətli hadisənin təfərrüatı məlum oldu. İndi isə təfərrüatı ilə Prezident İlham Əliyev 12-ci Azərbaycan-Rusiya regionlararası forumunun iştirakçılarına müraciət ünvanlayıb. Dövlət başçısı müraciətdə artıq yaxşı ənənəyə çevrilən bu tədbirin iki ölkə arasında münasibətlərin inkişafına mühüm töhfə verəcəyinə diqqət çəkib. Prezident İlham Əliyev 12-ci Azərbaycan-Rusiya regionlararası forumunun iştirakçılarına müraciət ünvanlayıb. Müraciətdə bildirilib ki, bu formatda regionlararası forumlar artıq öz səmərəliliyini sübuta yetirib. Hakimiyyət nümayəndələrinin, işgüzar və ekspert dairələrinin forum çərçivəsində görüşləri keçirilir, konstruktiv və açıq diyaloq aparılır. Bu, əlaqələr qurmağa, gələcək birgə fəaliyyət naminə səylərimizi əyani sürətdə koordinasiya etməyə, əməkdaşlığın genişləndirilməsi perspektivlərini müzakirə etməyə imkan verir. Forum Azərbaycan regionları ilə Rusiya subyektləri arasında birbaşa qarşılıqlı faydalı əlaqələrin yaradılması üçün tələbat duyulan platformadır. Müraciətdə bu forumun da əvvəlkilər kimi yaradıcı atmosferdə keçiriləcəyinə, ümumi yanaşmaların işlənib hazırlanması üçün əlamətlər hadisə olacağına və dost ölkələrimizin rifahı naminə nəzərdə tutulan bütün məqsədlərə nail olmağa kömək edəcəyinə əminlik ifadə olunub. Almaniyada Azərbaycan-Ermənistan danışıqlarının birinci günü başa çatıb. Bu barədə Ermənistan Xarici İşlər Nazirliyinin mətbuat xidməti məlumat yayıb, müzakirələrin bu gündə davam edəcəyi qeyd edilib. Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov, Ermənistanlı həmkarı Ararat Mirzoyan və Almaniyanın Xarici İşlər Naziri Annalena Baerbock Berlində Azərbaycan-Ermənistan münasibətlərinin nizamlanması məsələsini müzakirə ediblər. Bu barədə Ermənistanın Xarici İşlər Nazirinin mətbuat xidməti məlumat yayıb. Üçtərəfli görüşdən sonra Mirzoyan və Bayramov ikitərəfli formatda danışıqlar aparıblar. Razılaşmaya əsasən müzakirələr fevralın 29-unda davam etdiriləcək. Ermənistan yalan məlumatlar yaymağa davam edir. Belə ki, dövlət strukturlarına bağlı bəzi sosial media kanalları ötən gün Laçın istiqamətində baş verən hadisə ilə bağlı həqiqəti əks etdirməyən video paylaşıb. Qarşı tərəfin bu yalanını Azərbaycanın Müdafiə Nazirliyi ifşa edib. Ermənistanın dövlət strukturlarına bağlı bəzi sosial media kanalları Laçın istiqamətində güya fevralın 28-ci səhər saatlarında baş vermiş hadisə ilə bağlı qeyri-peşəkar şəkildə montaj olunmuş dezinformasiya xarakterli video paylaşıblar. Bu barədə Azərbaycan Müdafiə Naziri ilə bildirilib. Təqdim olunan videonun meta məlumatlarının tədqiqi və aparılan qısa araşdırma nəticəsində müəyyən edilib ki, fərqli zamanda və fərqli coğrafi məkanda çəkilmiş video görüntülərin hadisə ilə heç bir əlaqəsi yoxdur. Azərbaycan sülh müqaviləsini eləcə də sərhədlərin delimitasiyası və demarkasiyasını tez bir zamanda həll etməyə çalışsa da, Ermənistan hələ ki bu məsələdə vaxt qazanmaq istəyir. Bu ölkənin başnazirinin müavini Miqir Qirqaryanın açıqlaması da bunun bariz nümunəsidir. Belə ki, parlamentə çıxış edən başnazirin müavini delimitasiya və demarkasiya prosesinin uzun çəkəcəyini bildirib. Hazırda Ermənistan və Azərbaycan arasındakı sərhədlərin delimitasiyası və demarkasiyası üzrə komissiyalar problemin həlli yollarını müzakirə edirlər. Bunu Ermənistan başnazirinin müavini Miqir Qriqoryan parlamentdə çıxışı zamanı deyib. Onun sözlərinə görə, razılaşdırılacaq sənəddə geniş metodik mənzərə öz əksini tapmalıdır. Həmçinin 2-3 aydan sonra komissiyaların əsasnamə layihəsini almaq mümkün olacaq ki, bu da sərhədlərin müəyyən edilməsi metodologiyasını əks etdirəcək. Qriqoryanın sözlərinə görə, sərhədlərin delimitasiyası və demarkasiyası prosesi uzun çəkəcək.
Qeyd edək ki, yanvarın 31-də Azərbaycan və Ermənistan arasındakı sərhəddə ölkənin baş nazirinin müavini Şahin Mustafayev və Ermənistan baş nazirinin müavini Miqir Qriqoryanın sədrliyi altında iki ölkə arasında dövlət sərhədinin delimitasiyası üzrə dövlət komissiyasının və Ermənistanla Azərbaycan arasında dövlət sərhədinin delimitasiyası və sərhəd təhlükəsizliyi məsələləri üzrə komissiyanın 6-cı görüşü keçirilib. Davam edirik. Son vaxtlar Ermənistanla Rusiya arasında davam edən münasibətlər daha da kəskinləşib. Vəziyyət o həddə çatıb ki, rəsmi rəvan Moskviya nota belə göndərib. Bu barədə Ermənistanın Yüksək Texnologiyalar Sənayesi Naziri Mixtar Ayrapetyan məlumat verib. Ermənistan Xarici İşlər Nazirliyi Rusiyaya etiraz notası göndərib. Bu barədə Ermənistanın Yüksək Texnologiyalar Naziri Mixtar Ayrapetyan bildirib. Buna səbəb kimi Rusiyanın televiziya yayımı standartlarını pozduğu göstərilib. Rusiya ilə kütləvi kommunikasiyalar sahəsində əməkdaşlığa dair dövlətlərarası saziş çox güman ki, təkmilləşdirilməlidir və ya redaktə edilməlidir. İki ölkənin səlahiyyəti rəsmləri arasında müzakirələrdən 2 ay sonra yenidən qanun pozuntusu qeydə alınıb, nazir vurğulayıb. Bu arada Rusiya Xarici İşlər Nazirliyi Ermənistanın ittihamlarına cavab verib. Nazirliyin rəsmi nümayəndəsi Mariya Zaxarova keçirdiyi brifingdə Newsroom-un sualını cavablandırarkən bu barədə danışıb, o Ermənistanı faktları təhrif etməkdə günahlandırıb. Rəsmi Moskva fevralın 12-sində Ermənistan-Azərbaycan sərhədində baş vermiş insidentlə bağlı Rusiyanı ittiham edən Ermənistan Təhlükəsizlik Şurasının katibi Armen Qriqoryanın fikirlərinə etiraz edir. Bu barədə Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Mariya Zaxarova keçirdiyi brifingdə Newsroom-un sualını cavablandırarkən bildirib. Zaxarova bildirib ki, Rusiya Xarici İşlər Nazirliyi Ermənistanın bu ölkənin nümayəndələrini ləkələmək cəhdlərini səmərəsiz hesab edir. Biz belə bəyanatları son dərəcə mənfi qiymətləndiririk. İlk dəfə deyil ki, Ermənistan Təhlükəsizliyi Şurasının katibi faktları təhrif edir. Məncə, o qərb ölkələrində kiməsə xoş görünmək və ya ola bilsin, sadəcə Rusiyanı tənqid etməyə bəhanə tapdığı üçün bunu edir. Nerkin Ant kəndi ərazisində Rusiyalı hərbçi yoxdur. Orada erməni tərəfi ilə razılaşmaya əsasən, 2021-ci ildə Rusiya Federal Təhlükəsizliyi Xidmətinin sərhəd qoşunlarının postu yaradılıb. Ancaq biz bilirik ki, hazırda Ermənistanda sərhədyanı bölgələrdə təxribatların yaranmasına imkan verməmək barədə əmrin pozulmasıyla bağlı araşdırma aparılır. Mariya Zaxarova Zelenski ilə bağlı rəsmi rəvana mesaj da göndərib, belə ki, Ukrayna prezidenti Volodimir Zelenskinin Ermənistana səfər edəcəyi ilə bağlı xəbərlər yayılıb. Bu məsələ ilə bağlı Moskvanın mövqeyini şərh edən Zaxarova, bizim Kiyevə qarşı olan mövqeyimizi yaxşı bilirlər, deyə bildirib. Ukrayna prezidenti Volodimir Zelenskinin İrəvana səfəri ilk növbədə Ermənistan və Ukraynanın diplomatik idarələri tərəfindən təsdiqlənməlidir. Mən düşünürəm ki, ilk növbədə iki dövlət bu səfərə münasibət bildirməlidir. Bizim Kiyevə qarşı mövqeyimizi Ermənistan müttəfiq kimi yaxşı bilir. Хорошо известна наша позиция. Məhəmməd Əmin Rəsulzadənin Ankarada yerləşən məzarının abadlaşdırılmasına başlanılıb. Bu barədə Azərbaycanın Türkiyədəki səfirliyi məlumat yayıb. İşlərin martın 6-sına da yekunlaşacağı qeyd edilib. Görkəmli ictimai-siyasi xadim Məhəmməd Əmin Rəsulzadənin Türkiyənin paytaxtı Ankara şəhərindəki Cəbəci əsri məzarlığında yerləşən məzarının abadlaşdırılmasına başlanılıb. Bu barədə Azərbaycanın Türkiyədəki səfirliyi məlumat yayıb. Bildirilib ki, Prezident İlham Əliyevin Azərbaycan Xalq Cümhuriyyətinin banilərindən olan Məhəmməd Əmin Rəsulzadənin anadan olmasının 140 illiyinin qeyd olunmasından bağlı sərəncamını əsas tutaraq görülən işlər Türkiyənin müvafiq dövlət qurumları ilə koordinasiyalı şəkildə həyata keçirilir və Rəsulzadənin vəfatının il dönümü olan 6 mart tarixinə qədər yekunlaşması nəzərdə tutulur.
Devam edirik. Gənclər və İdman Nazirliyinin Azərbaycan Atletika Federasiyası ilə birgə təşkil etdiyi Xankəndi-Bakı ultramarafonu başlayıb. Qürurla irəli şüarı ilə ilk dəfə keçirilən yarışa Xankəndidən start verilib. İştirakçılar ilk olaraq 83 kilometr məsafə qət edərək Yevlağa çatacaqlar. Ardından Yevlağ Ucar, Ucar Hacıqabul, Hacıqabul Qobustan və Qobustan Bakı mərhələlərini keçməklə martın 4-də Bakıya çatacaqlar. Ultramarafonda ümumilikdə 64 idmançı mübarizə aparır. Onlar arasında Türkiye, Meksika ve Moldova temsilcileri de var. Qeyd edək ki, her mərhələnin qalibləri ayrılıqda təltif ediləcəklər. Ultramarafonun ümumi qalibləri isə baş mükafatı qazanacaqlar. Bərdədə ağır yol nəqliyyat hadisəsi baş verib. Mini avtomobillərinin toqquşması nəticəsində 2 nəfər ölüb, yaralılar var. Hadisə ilə bağlı araşdırmalar başlayıb. Ağır yol nəqliyyat hadisəsində 2 nəfər həyatını itirib, 4 nəfər isə müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Yaralılar təcili tibbi yardım avtomobillərin köməkliyi ilə rayon mərkəzi xəstəxanasına çatdırılıb. Qeyd eləyək ki, faktla bağlı araşdırma aparılır. Sumqayıtda ata ilə oğul arasında düşən mübahisə cinayətlə nəticələnib. 54 yaşlı Arzuman Əhmədov 25 yaşlı oğluna balta ilə çoxsaylı zərbələr endirib. Hadisəni törədərkən onun sərxoş olduğu bildirilir. Sumqayıtda ata oğlu baltalayıb. Hadisə Betezi bağları adlanan ərazidə durduğumuz bu ünvanda qeydə alınıb. 54 yaşlı Arzuman Əhmədov, oğlu 25 yaşlı Məhəmmədəli Əhmədov çoxsaylı balta zərbələri indirib. İlkin ehtimala görə Arzuman Əhmədov hadisəni törədən zaman sərxoş vəziyyətdə olub. Qeyd eləyək ki, onun oğlu Məhəmmədəli Əhmədov diş həkimi işləyib. Qonşular isə ailə arasında heç bir zaman münaqişə baş vermədiyini bildiriblər. Ən yaxşı qonşu olub, həqiqətən. Onun davranışı var, qonşularla qonşuluğu var, ondan sonra qız gəlin var burada. Deyərdim ki, burada kişi xeylaqlarında ən baş yaşaq adam odur. Heç bir səs səmirəni eşitməmişik onların durum yalan nə deyim cəmatın haqqında. Bizim üçün bizə yaxşı qonşudur. 1999-cu il təvəllüdlü kişi cinsli şəxs döş qəfəsinin kəsilmiş, deşilmiş yarası diaqnozu ilə Sumqayıt Tibb Mərkəzinin təcili tibbi yardım xəstəxanasına yerləşdirilib. Əməliyyat olunan şəxsin hazırda cərrahiyyə şöbəsində müalicəsi davam etdirilir. Vəziyyəti orta ağır qiymətləndirilir. Qeyd eləyək ki, Daxili İşlər Nazirinin mətbuat xidmətindən verilən məlumata görə hadisəni törətməkdə şübhəli bilinən Arzuman Əhmədov saxlanılıb. Belə hörmətli tamaşaçılarımız, bu saata çatdıracaqlarımız bu qədər. Bizi sosial şəbəkə hesablarımızdan izləməyə davam edin. Qaynar xəttimiz isə sizi maraqlandıran və narahat edən mövzularla bağlı daim aktivdir. Həmçinin ekranda gördüyünüz frekansları yığmaqla Azerspace P2 vasitəsindən bizi həm Avropa, həm də Asiyada izləmək mümkündür. Eyni zamanda kabel yayımında Aztelekom, Baktelekom və Citynet-də 10-cu, Connectv-də 2-ci, KTV-də analog yayımda 12-ci, rəqəmsal yayımda isə 22-ci kanalda, Ailə TV-də isə IP yayımında 8, rəqəmsal yayımda 17-ci, analog yayımda isə 31-ci kanalda bizə baxa bilərsiniz. Baku TV artıq ATV Plus-da da yayımlanır. Axtarış verməklə kanalımızı tapıb bizi izləməyə davam edin. Saat 12-də təkrar görüşənədək.